Rəsul bəy, bildiyiniz kimi 2013-cü ildə Aşbanın Azərbaycanda siyasi məhbus olaraq da məruzəsinin qəbul olunmasına mane olmaq üçün 2.4 milyon avro rüşvət alan İtalyan deputat Luca Volonti 4 il müddətinə azadlıqdan məhrum edilib, həmçinin Azərbaycan 2 deputatına da sanksiyalar qoyulmuşdu. Bununla bağlı münasibətiniz bu məsələ necə şərh edərdiniz? Mənim münasibətim ondan ibarətdir ki, bu yeni bir məsələ deyil. Artıq neçə illərdir ki, Avropa Şurası Parlament Assambleyası daxilində bu məsələlər araşdırılır və yeri gəlmişkən məsələ təkcə Luca Volonti-dən yox, həm də bəzi başqa ölkələrdən olan deputatlar, məsələn Almaniyadan, Belçikadan, Fransadan olan deputatların da ümumilikdə həmin o 2013-cü ilin yanvarında qəbul edilməyən qətnamənin qəbul edilməməsi üçün müəyyən bir siyasi lobby fəaliyyəti həyata keçirməsindən gedir. Amma Luca Volonti bu işin elə bil ki, avanqardı olub, ən çox onun adı hallanıb bu işdə və artıq uzun illərdir ki, məhkəmə çəkişməsi gedir və nəticə etibarilə də bir neçə gün öncə məhkəmə yekun qərara gəldi və qərar da ondan ibarət idi ki, bəli, onun məhz Aşbada siyasi nüfuz alveri nəticəsində deməli, rüşvət aldığı təsdiqləndi və bu əməlinə görə də o cəzalandırıldı. Yəni buna münasibət əlbəttə ki, nə mənfidir, buna belə məsələyə nə neytral, nə müsbət münasibət bəsləmək mümkün deyil. Biz hələ o vaxtı 2012, 13, 14, 15-ci illərdə yəni bu məsələlər yavaş-yavaş ortaya çıxanda, xüsusən də o qətnamə keçməmişdən əvvəl keçməzdən sonra biz çağırışlar eləyirdik ki, əgər belə bir korrupsiya ittihamları varsa, Azərbaycan özü də, yəni hüquq mühafizə orqanları və indiki halda söhbət deputatlardan getdiyinə görə baş prokurorluq, yəni həmin dövrdə bu işlərlə bağlı bir araşdırma aparmalıdır və həqiqətən də müəyyən etməlidir ki, adları hallanan Azərbaycanlı deputatlar və keçmiş deputatlar, siz qeyd etdiniz İlxan Süleymanov və Müslüm Məmmədovun əməllərində hansısa bir cinayət tərkibi var, yoxsa yox. Təəssüf ki, o araşdırmalar aparılmadı həmin vaxt və nəticədə ədalət İtaliya məhkəməsində, belə demək olarsa, bərqərar oldu. Yəni, tövsiyə mi deyim, çağırış mı deyim, ondan ibarətdir ki, məsələn, o bu yollara, məsələn, getməkdənsə, o vaxt ilə hansı ki, İlxan Süleymanovla Müslüm Məmmədov seçib və onlar problemi həll etmək əvəzinə və yaxud da problemin həlli üçün təkliflər vermək əvəzinə hansısa deputatların ələ alınması yoluna üstünlük vermişlər. O yolla, o istiqamətə getməkdənsə problemin həlli daha düzgün olar. Bu nəticə etibarilə həm ölkənin imicinə zərbə vurmuş olmaz. Bu dəqiqə faktiki İlxan Süleymanovla Müslüm Məmmədovun adı hallandığına görə avtomatik Azərbaycanın adı hallanır. Yəni burada artıq ölkənin imicindən söhbət gedir. Təkcə o ki deputatdan söhbət getmir. Nəticə etibarilə də bu ortalığa çıxmış oldu. Yəni bu kimsə bunu sui-istifadə edir bundan, kimsə bunu belə istifadə edir, kimsə məsələn lağ edir bu məsələdən istifadə etməklə. Ona görə belə şeyləri etmək olmaz. Əgər problem varsa və Avropa Şurasında bu problem qaldırılıbsa, müzakirəyə çıxarılıbsa, bunu müzakirə etmək olar, danışmaq olar və əlbəttə ki, nəticə etibarilə həll etmək lazımdır. Bu belə, yəni mənim münasibətim. Rəsul bəy, Azərbaycan birinci dəfə deyil ki, Avropalı deputatlara rüşvət verməkdə ittiham olunur əslində. Bu seçki ərəfəsində də biz bunu gördük. Azərbaycan niyə bu yolları əl atır sizin fikrinizcə? Yəni, demək çətindir niyə? Mənə elə gəlir ki, yəni yanaşma belə bir yanaşma olub ki, bu yollarla məsələn baş vermiş pozuntuları, baş vermiş qanunsuz hərəkətləri müəyyən mənada kompensasiya etmək olar. Yəni həmin o deputatların deməli rəyləri, mövqeləri, müsahibələri ilə o tənqidi mövqe arasında müəyyən bir balans yaratmış olar. Məncə bu buna görə indiyənə qədər atılıb. Və mən elə qayıtmaq istəyirəm bundan qabaq dediyimə ki, burada iki məsələ var. Birincisi, çalışmaq lazımdır ki, o pozuntular ümumiyyətlə olmasın. İkincisi, əgər bu baş verirsə və həmin pozuntular, məsələn, görüntülü sübutlarla, video materiallarla ortalığa qoyulursa, ona münasibətdə hansısa bir
belə deyək, əsasız balans yaratmaq və yaxud da gözdən pərdə asmaq əvəzinə onu həll etmək daha düzgün çıxış yolu var. Nəinki həmin o deməli siyasi, Avropadan gələn siyasi siyasilərə, yəni siyasətçilərə bu rüşvətlərin və yaxud da digər növ hədiyələrin mi deyək, necə adlandırır səfərbi yoxdur, yaxud onların mövqeyinin belə deyək, ələ alınması baxımından istifadə edilən, istənilən o qiymətli qiyməti olan bir əşya avtomatik problem yaradır. Ən azından etik problem yaradır. Əlbəttə ki, məbləğlər varsa, böyük məbləğlərdən söhbət gedirsə, artıq burada müəyyən mənədə bir cinayət məsuliyyəti ilə söz mövzusudur. Bu belə, yəni çalışmaq lazımdır ki, belə bir pozuntular olmasın, olanda da həll olunsun ki, məsələ bu yerlərə gəlib çıxmasın. Rəsul Bey, görünür ki, Azərbaycan hökuməti bu addımları ilə Azərbaycanda olan insan haqlarını boğmaq istəyir və insan hüquqlarını pozur. İndiki məqamda Azərbaycanda bu istiqamətdə vəziyyət necədir? Belə deyək, bu hadisələr 2013, 14, 15, yəni bu illəri əhatə edir. Bəli, həmin illərlə müqayisədə, məsələn, indi biz deyə bilərik ki, tutaq ki, məsələn, həbsdə məsələn, o qədər hüquq müdafiəçisi yoxdur. Məsələn, 2014-lə müqayisədə, bir də xatırlayırsınız, 2014-də belə bir dalğa... Bir fləşmə oldu. Hə, ciddi bir... Represiya dalğası oldu vətəndaş cəmiyyətinə qarşı, jurnalistlərə qarşı, qeyri-hökumət təşkilatlarına qarşı. Məsələn, həmin dövrlə indiki dövrü müqayisə etsək, o mövzuda aydındır ki, vəziyyət nisbətən daha yaxşıdır. Amma ümumilikdə götürəndə, əlbəttə insan haqları ilə bağlı, insan haqları sahəsində çox ciddi problemlər mövcuddur. Bu istər siyasi hüquqlarla bağlı olsun, istər iqtisadi sosial azadlıqlarla bağlı olsun, istər mədəni humanitar münasibətlərlə bağlı olsun. Yəni, ən müxtəlif, ən fərqli, çeşidli məsələlər mövcuddur. Ona görə, yəni, vəziyyəti ürək açan qiymətləndirmirəm. Ciddi problemlərin olduğu bir sahədir, insan haqları sahəsi və çox təxirə salınmaz adımların atılmalı olduğu bir sahədir. Media azadlığından bağlı, siyasi motivli həbslərlə bağlı, sübuta yetirilməyən ittihamlarla bağlı, mülkiyyət hüquqları ilə bağlı. Yəni, dediyim kimi, ən müxtəlif istiqamətlərdə ürək açan deyil. Rəsul Bey, Azərbaycan cəmiyyəti 2 ilə yaxındır ki, siyasi amnistiyanı görmür və bir çox şəxslər artıq bir əfsərəncamının anonsunu verir. Azərbaycanda gözlənilmir siyasi məhbusların yenidən 2018-ci ilin martında kimi bir azadlığa buraxılmasa? 2019-un martındakı kimi, orada 55 nəfər azadlığa buraxılmışdı. Oldu əslində, ötən ilin aprelində bir əfsərəncamı oldu, təxminən 170 nəfərə yaxın. İndi biz bunu yarı zarafat, yarı ciddi koronavirus əfvi adlandırırıq. Çünki sırf 60, yaşı 65-dən yuxarı olan məhbuslar azadlığa buraxılır. Düzdür, hamı buraxılmadı. Akif Çovdarov və bəli, müəyyən bir suallar yaradan adamlar da var idi həmin əfsərəncamında. Amma bu, belə deyək də, müstəsnə səlahiyyətdir. Ora xüsusi müdaxilə etmək mümkün deyil. Yəni, əfv verilir. Və əf ümumilikdə müsbət bir adımdır. Yəni, o adım veriləndən sonra ona nəsə bir münasibət bildirmək çətin olur sırf tənqidi baxımından nəzər tutun. Çünki hamı nəticə etibarilə istəyir ki, məhbuslar azadlığa buraxılsın. Amma əlbəttə ki, görəndə ki, müəyyən ayrı seçkiliyi var, bu suallar yaradır. Yəni, selektiv ədalət olmamalıdır. Ədalət tam olmalıdır, bütöv olmalıdır. Məncə gözlənilir, yəni mənim də fikrim odur ki, gözlənilir. Ən azından əvvəlki təcrübələrə baxsaq, biz həmişə görürük ki, mart ayında, yəni Novruz bayramı ərəfəsində geniş əfsərəncamı verilir. Vaxt ilə mən özüm də mart əfvində, yəni Novruz əfvində azadlığa buraxılmışam. Artıq qeyd etdiyimiz kimi 2019-cu ilin mart deməli, ayında mən səhv etməmsə 55 nəfər. 55 nəfər deməli, azadlığa çıxdı sırf adları siyasi məhbus siyasında olan şəxslərdən və niyə də olmasın və mən istəyərdim ki, olsun. Yeri gəlmişkən bizim təşkilat bundan bağlı artıq bir müraciət edib
deməli 3 ömürlük məhbusla bağlı keçmiş amonçular, hansı ki 1-ci Qarabağ müharibəsində, yəni 90-cı illərdəki Qarabağ müharibəsində çox aktiv, qəhrəmancasına döyüşüblər. Həmin dövrdə onlar belə deyək, 20 yaşlarında olan gənclər olublar. Artıq 24 ildə həbsdədirlər. Dəmir barmaqlılar arasındadırlar. Ağır şəraitdə Qobustan həbsxanasında. Onlarla bağlı artıq müraciətimiz olub. Və indi yeni bir müraciət hazırlayırıq. Yəni ki, fevral ayının, yanvarın sonu, fevralın əvvəli ünvanlayacağıq ki, siyahlarda olan necə adlandırılmasına asılı olmayaraq. Çünki hökumət siyasi məhbus terminini qəbul etmir. Amma şəxsən mənim üçün onun əhəmiyyəti yoxdur. Mənim üçün əhəmiyyəti olan odur ki, həmin şəxslər çıxsınlar. O şəxslər də Avropa Şurasının siyahısında da var, yerli qeyri-hökumət təşkilatlarının siyahlarında da var, o cümlədən də bizim təşkilatın. Və biz çalışacağız ki, onların hamısını əhatə edən bir müraciəti ünvanlayaq və ümid edək ki, azad edilmələr olacaq və siyasi məhbus problemi ümumiyyətlə tarixdə qalacaq. Bu belə də olmalıdır. Çünki hansı prizmadan baxsaq, istəyir ölkənin imici baxımından, istəyir məsələn post-konflikt dövründə indi o milli həmrəlik baxımından, ölkədə ədalətin bərpa olunması baxımından, məhkəmə hüquq sisteminin inkişafı baxımından, yəni çox fərqli, çeşidli, çox şaxəli prizmalardan yanarsaq, siyasi məhbus probleminin həlli həm dövlət üçün, həm cəmiyyət üçün ancaq fayda gətirir.